Salam dəyərli izləyicilər. Nə qədər ki mövsümü keçməyib, gəlin palçıq turşlarımızı hazırlayaq, qışda da rahat-rahat toyuqlarımızda, ləvəngilərimizdə istifadə edək. Mənim bugün hazırladığım göyəm turşusudur. İşə göyəmləri yuyub saplaqların təmizləməklə başlayıram. Təmizlədiyim göyəmləri qazana əlavə edib, üzərlərinə bir stəkandan biraz daha az su əlavə edib, vamodda bişməyə qoyuram. Qeyd edim ki, mən burada 3 kilo göyəmdən istifadə etdim. Göyəmlər tamamilə yumuşalana qədər qaynadıram. Çox qaynatmağımın ikinci bir faydası da göyəmlərin suyunun indidən azalmasıdır. Tamamilə bişib yumuşaldıqdan sonra kənara qoyuram və soymağını gözləyirəm. Soyduqdan sonra isə bir süzəyin üzərinə boşaldıram və üzərindən spatula ilə bastıraraq göyəmləri süzgəcdən keçirdirəm. Bu prosesdə göyəmlərin ətləri süzgəcdən keçəcək, toxumu və qabığı isə süzgəcdə qalacaq. Əlbəttə, bu işi spatula ilə görmək bir həddə qədərdir. Daha sonra əlimlə davam etdirirəm. Göyəmlərimin hamısını süzgəcdən keçirdikdən sonra yaxşıca qarışdırıb vamodda bişirməyə qoyuram. Bu da 3 kilo göyəmdən çıxan tullantı. Turşu bişirərkən çalışın tez-tez qarışdırın ki, dibi yanmasın. Əgər siz də evin bu formada batmağını istəmirsinizsə, qaynayan zaman üzərini bu cür süzgəclə örtün. Artıq demək olar ki, mənim turşum hazırdır. Üzərinə son olaraq 2 çay qaşığı qədər də duz əlavə edib, biraz daha qaynadacam. Turşu nə qədər qatı olarsa, ömrü də bir o qədər uzun olar və qıcqırma ehtimalı demək olar ki, sıfıra çatar. Və budur, mənim turşum hazırdır. Qatılığın siz də görürsünüz. Bundan sonrası isə bu turşu ilə hazırlanan dadlı ləvəngləri sizlərlə paylaşmaq olacaq. 3 kilo göyəmdən 700 qram turşu alındırdım. Mənə elə gəlir ki, bu miqdar kifayətdir. Son olaraq bunu da nəzərinizə çatdırım ki, turşunun rəngi istifadə etdiyiniz meyvədən asılı olaraq dəyişə bilər.